çətin keçəcəyini bilirdi. Razılaşmışdı, oyuna yaxşı başladı. Topu bizim topu özümüzə saxlamağa başladı və bu bizə yaxşı alınırdı. Buna baxmayaraq, yəni rəqib komandanın qapısı ağzında təhlükəli momentlər də yaratdıq. Amma ki, bir dənə ani səhvimizdən qapımıza qol gördük və ondan sonra biraz oyunda idarə etməni itirdik də. Yəni, buradakı sonda yəni, məlumat olmağımızı gətirib çıxardı. İndi təhlükəli momentlər yox, amma o təhlükəli momentləri biz kənardan görürük. Sanki hücumçular kifayət qədər topla təmin olunmurdu. Cəlmə meydançasının həndəvərindən çəkə keçə bilmirdik. Acabas de decir que hemos creado algunas ocasiones en la portería de rival, pero ¿cuál es? ¿En qué último momento puede destacar? No, creo que se notaba que, por ejemplo, los delanteros no estaban tan activos en el partido. No, creo que no es un tema de delantero, creo que en los primeros 20 minutos estuvimos muy bien con el balón, manejamos el partido, llegábamos por afuera y le complicamos al Cira, pero después, como dije, fue el gol, fue un complicado y había todo, perdíamos muchas pelotas y no mucho nivel. Söhbət yəni sırf hücumçulardan getmir, mənim komanda şəklində dedim ki, yəni 20 dəqiqə, 2-20 dəqiqəni yaxşı başladıq, topu nəzarət edən tərəf biz idi, rəqibi də təzyiq altında saxlayırdıq, yəni bu da bizə üstünlük yaradırdı. Yenə bir yaxınlardım kimi, yəni gol bıraxdıqdan sonra artıq yəni ilahiyyətin əlimizdən çıxdı. Başladıq yəni ötürməkdə səhvlərə yol vermək və bu da yəni sonda yəni özümüzü toparlaya bilməliyik də oyuncu məsələn. Yəni, Neftçi son 4 oyunda qələbə qazandı, hamı deyir komanda çıxışlar. Amma həmin qələbə qazandığı oyunlardakı rəqiblərin heç biri 3-lükdə olan komanda deyil. Bugün 3-lükdə olan komandanın biri ilə qarşılaşdı və güclədir. Deməli, Neftçi özünə gəlmir. Biraz. Después de ganar 4 partidos seguidos, la gente estaba hablando que Neftçi ha salido ya a la cancha y todo eso. Destacar que estos 4 rivales con los que jugamos en el ganador no estaban entre primeros 3 en la tabla, pero eso fue el primer partido contra un rival que iba entre primeros 3 y nosotros hemos perdido. ¿Cómo es eso? No, creo que nosotros estamos bien, que como dije, hoy mostramos en el primer tiempo, en los primeros minutos, que somos un equipo que sabe jugar al fútbol, pero después lo único que nos pasó fue que no supimos manejar el partido cuando íbamos 1-0 abajo. Después creo que es difícil también venir y jugar en esta cancha, es jodido, ellos juegan muy bien acá, son fuertes de local y bueno, ahora tenemos 15 días para trabajar, tenemos 3 partidos importantes y hay que tratar de ganar. Rəqibimiz yəni güclü rəqib idi, yəni xüsusən də yəni ev oyunlarının çox yaxşı oyunlar, güclü oyunlar keçirirlər. Bir yaxud uğradım ki, yəni biz gəlmişdik bura, yəni komandama inandırıydı, yəni inanımız hələ də var, bunlar heç kifayətlənmirik. Qarşıda bizi 14-15 gün fasilə gözləyir və bu fasilə ərzində yəni çalışacaq səhvlərimiz üzərində işləyək və nədə lazım saatı onları artırıb növbəti oyuna hazırlaşacaq. Qoldan sonra necə oldu ki, yəni komanda bir yola görə komanda? ¿Por qué después solo recibir un gol ya perdiste el control? Sí, son cosas que tenemos que trabajar, que tenemos que ver ahora estos 15 días que tenemos. Bueno, se notó que después del gol nos perdimos un poco, nos subimos. Creo que nosotros le dimos con mucha confianza también a nuestro equipo con ese gol. Y creo que fue más mérito nuestro que de ellos. Entonces, son cosas del fútbol y lo tenemos que ver esta semana y tratar de que no pase de nuevo. También creo que es la primera vez en estos 4 partidos que arrancamos perdiendo 1-0 abajo y por ahí no lo supimos manejar. Yəni, elə bu zəhvimizin zəhvində işləməliyik, çünki yəni, mənə gəlir son 4 oyundan, bugünkü oyunda yəni, məğlub başladıq oyuna və bunun ötəsindən gələ bilməliyik, yəni, qədər qədər bilməliyik. Və yenə üzümüzə gələn həftələr biz bunun üzərində işləyəcəyik, üzrəmizə çalışacaq, məsəflərimiz var, onları analiz edib, növbəti oyunlara başlayacaq. No, creo que vamos a jugar en nuestro campo, es un campo que está bien, que es natural y ahí se puede jugar mejor y creo que tenemos todo para ganar, con un equipo que está fuerte, este partido si bien perdimos creo que seguimos
seguimos una buena racha y hay que tratar de seguir por el buen camino y seguir mejorando. Arkadaşlar, Gabalena bize ev oynayacağız diyor. Biz Azerbaycan'ımızın önünde oynayacağız. Yani tabii oturduğunda orada daha rahat bize oynamak. Ona göre de yani bakmayarak ki bu 4 oyundan sonra bir mağlup olduk. Bununla hiç ne bitmiyor, hayat devam ediyor. Ve növbəti oyunlarda da, öten oyunlarda ki, qələbələrimizin devamını artık getirmek istedik.